masal nağılı. Biri var idi, biri yok idi. Merdan adında babayla Peri hakkında ne var idi? Günlerin birinde Merdan baba Peri neneye dedi. Ay Peri hanım, gönlüme qoğal düşür. Gör unumuz qalıbsın. Yağlı bir qoğal pişir. Peri nene çuvalın dibinden güçle iki ovuçla yağın onu sütle yoğurdu. Yağda pişirdi. Sonra soymak için onu tencerenin qabağına koydu. Qoğal tezece soymuştu ki birden yüreği darıxdı. Gerilenip kürsünün üstüne, kürsüden yere, yerden kapının astamasına, astamadan heyetten küçüğe çıktı. Qoğal değirlene gedirdi ki birden qabağına şerpəqoluk doğuşan çıktı. Qoğal, ay Qoğal, ne seni yiyeceğim. Beni yeme, əvəzində sənə şən bir mahnı oxuyaram. Undan qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağ demə, tez kaçmışam nənədən. Özümə yol açmışam, babadan da qaçmışam. Səndən də mən adolşam, kaçacağım mən çox asan. Qoğal belə söyləyib, cığırla deyirlənməyinə bir canavar çıktı. Qoğalı görecek, onun keyfi kökəldi. Yadına düşdü ki, 2 gündür yemeği üstüne takmış. Ağzını lezzetle mırçıldadıb, qoğala dedi. Qoğal, ay qoğal, mən səni yiyəcəm. Məni yemə al bozqur, əvəzində sənə şən bir mahnı oxuyaram. Undan qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağdan mən, tez qaçmışam nənədən. Özümə yol açmışam, babadan da qaçmışam. Ha bozqur, ha canavar, səndən qaçmağa nə var? Qoğal belə deyib, öz yoluna davam elədi. Ayı meşədə tənbəl gəzirdi. Özünə arı pətək axtarırdı. Birdən gördü ki, yağlı bir qoğal deyirlənə qaçır. Onun qabağını kəsib iştahla dedi. Qoğal, ay qoğal, ne yağlısan, ne köksən. Bu dəqiqə səni yiyəcəm. Ay əyri pəncə ayı, yemə məni. Əvəzində gəl sənə bir mahnı oxuyum. Undan qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən, tez qaçmışam nənədən. Özümə yol açmışam, babadan da qaçmışam, dovşandan da qaçmışam, qurtdan uzaqlaşmışam. Geridə qoydum səni, əyri pəncəli əmi. Qoğal mahnısını oxuyub qutarıb, deyirlənə qaçırdı ki, qarşısını xeyrəgər türkülənə kəsdi. Gözlərini süzərək qoğala dedi. Ömrümdə senin kimi gözəl qoğal görməmişəm. Ayaqdan tək gəzirəm, bəlkə cüt olar. Yox gülkülələ, yaxşı budur, sənə bir mahnı oxuyum. Qulaq asın. Undan qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən, tez qaçmışam nənədən. Özümə yol açmışam, babadan da qaçmışam, dovşandan da qaçmışam, qurtdan uzaqlaşmışam. Qaçmışam mən aydan, səndən qaçacam ətdən. Qoğal atılıb türkünün burnuna çıxdı, sənin mahnını tərədi. Ne güzel mahnıdır. Ancak ben pis eşidirim. Ay güzel. Gel burnumun üstünde otur. Hemen mahnını tezeceğim oxu. Undan qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən, tez qaçmışam nənədən. Özümə yol açmışam, babadan da qaçmışam.
Dovşandan da kaçmışam. Kurttan uzaklaşmışam. Kaçmışam ben ayıdan. Senden kaçacağım Hasan. Gogal, ay Gogal, yer eşitmedim. Gel birimin üstünde otur, oku. Gogal türkünün birinin üstüne düştü. Türkü ise hap benim onu yedi. Bak böylece olacak Gogal, hileger türkünün sözlerine aldandı. Türkü ise ağzını mırçıldadı, başka Gogal aktarmak için yola düştü. Dedi ki benim balalarım, özlerin sözüne bakın. Yoksa hileger türkünün sizi de hap beleyip yer. Biraz da bağırma böyle.